Salam, hoş gördük sizleri, aziz müəllimlər, hörmətli həmkarlar, dəyərli dostlar. Bildiyiniz kimi 5 oktyabr Respublikamızda təhsil işçilərinin, müəllimlərin peşə bayramıdır. Bu əlamətlər gün münasibətilə ölkəmizin bütün təhsil işçilərini, pedagog müəllimləri səmimi qəlbdən təbrik edirəm. Sizlərə uzun ömür, möhkəm can sağlığı, xoşbəxt həyat, fəaliyyətinizdə uğurlar və müvəffəqiyyətlər arzulayıram. Ən şərəfli peşə sahibi olan hörmətli əziz müəllimlərimizin peşə bayramı gününə özəl olaraq müəllimlərin şərəfinə yazdığım bir şeiri sizlərə təqdim etmək istəyirəm. Günəş yeryüzünü bərabər işıqlandırdığı kimi, müəllim də şagirdlər, tələbələr arasında heç bir fərq qoymadan onların əsl vətənpərvər insan kimi mükəmməl formalaşmasında çox gərgin əmək sərf edir. Bu nöqteyi nəzərdən şeirdə müəllimi günəşə bənzətmişəm. Şeiri bəyənəcəyinizə və YouTube-da İlqar Unuslu kanalımıza abunə olacağınıza da ümid edirəm. Əziz müəllim, həmkarlar, sizlər üçün müəllimlərin şərəfinə yazdığım bu şeir belə adlanır. Günəşdi müəllim. Elm öyrədən hər mətləbi qandıran, əməlləri peyğəmbəri andıran, qaranlıq yolları işıqlandıran, aləmə nur saçan günəşdi müəllim. Biliyi dağ boyda, qəlbi dənizdi, vicdanı saf, amalı pak, təmizdi. Bu ad özü müqəddəsdi, əzizdi, aləmə nur saçan günəşdi müəllim. Müdrik olar, şər işlərə qarışmaz, nadana baş qoşmaz, yalan danışmaz, haqsızlıqla, cəhalətlə barışmaz, aləmə nur saçan günəşdi müəllim. Şair yaz ürəkdəki sözün qalmasın, açan çiçək saralmasın, solmasın, heç bir şagird qoy müəllimsiz olmasın, aləmə nur saçan günəşdi müəllim. Müəllim bir çiçəkdir, saralmaz, solmaz. Öyrətmək həvəsi tükənməz, dolmaz. Müəllimsiz heç bir kim sənətkar olmaz, aləmə nur saçan günəşdi müəllim. Çağırsan hər kəsi soyadla, adla. Müəllim söyləmə gəlsən zarafatla. Oynama bu gözəl şərəfli adla, aləmə nur saçan günəşdi müəllim. Elmi dilənənin sərvəti olmaz. Müəllimin dananın hörməti olmaz. Müəllimsiz təhsilin qiyməti olmaz. Aləmə nur saçan günəşdi müəllim. Elmin xəzinəsi bilik dağıdır. Bağbandır, sinifin meyvə bağıdır. Barı uşaqların uğurlarıdır. Aləmə nur saçan günəşdi müəllim. Ümidi, arzusu, duası bəlli. Onda hər məsəlin var asan həlli. Hər zaman şagirdə verər təsəlli, aləmə nur saçan günəşdi müəllim. Şam tək yanar, o da bizdən yanadı. Əskik olmaz üstümüzdən qanadı. Bir hamidi, bizə ata, anadı. Aləmə nur saçan günəşdi müəllim. Zərdabidi, Hüseyn Cavid, Cəlildi. Abbas Səhəd, Əhməd Cavad, Cəmildi. Məmməd Araz, Səməd Vurğun, Xəlildi. Aləmə nur saçan günəşdi müəllim. Füzulidir, Nizamidir, Qabildir, Xaqanidir, Nəsimidir, Cabirdir, Şəhriyardır, Bəxtiyardır, Sabirdir. Aləmə nur saçan günəşdi müəllim. O rəssamdır, mühəndisdir, həkimdir. O alimdir, bəstəkardır, hakimdir. O şairdir, filosofdur, hər kimdir. Aləmə nur saçan günəşdi müəllim. Bilikdə dərya ol, zəkada dərin. Qədrin bil məktəbdə keçən günlərin. Saxla hörmətini müəllimlərin. Aləmə nur saçan günəşdi müəllim. Tükənməz zirvədə dağların qarı. Güllü bağçaların, bağların barı. Müəllimdir bəşərin varlığın varı. Aləmə nur saçan günəşdir müəllim. Yollarına çöksə duman, çöksə çən,
İllər ötüb saçlarına düşsədən, ömrün boyu bu dünyada bil ki sən, aləmə nur saçan günəşdir müəllim. Şagird anlar ustadının dilindən, tələbə dərs alar müəllimindən, müəllimin adı düşməz dilindən, aləmə nur saçan günəşdir müəllim. Xoş avazı tarkamandı, sazdı bil, bilgimizə layiq qiymət yazdı bil, ən şərəfli rütbə versən, azdı bil, aləmə nur saçan günəşdir müəllim. Hər uşağı öz dilində dindirər, elm adlı köhlən atam indirər, ulduzları göydən yerə indirər, aləmə nur saçan günəşdir müəllim. Bildiyin öyrədər böyük həvəslə, nə vaxtlara düşsən müəllimi səslə, müəllimi səhv salmasan qeyri kəslə, aləmə nur saçan günəşdir müəllim. Yaxşı müəllim öz işində ustadır, daşıyır o çox fərəhlə bu adı, hər müəllimin var müəllimi ustadı, aləmə nur saçan günəşdir müəllim. Cahil insan xəstə, şikəst, əlildir, müəllimsiz elm öyrənən zəlildir, bu fakt isbat olunmuş bir dəlildir, aləmə nur saçan günəşdir müəllim. Fəlsəfədir şair yazan hər əsər, söz insanı qılıncdan da pis kəsər, qısa söylə, lap kəsədir, müxtəsər, aləmə nur saçan günəşdir müəllim. İlqar, vermə xoş günləri sən bada, çoxu çatmaz bu rütbəyə, bu ada, müəllimdən şərəfli ad yox dünyada, aləmə nur saçan günəşdir müəllim. Həkim, müəllim, şair İlqar Umuslu. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm. Əziz müəllimlər, hörmətli həmkarlar, dəyərli dostlar, kanalımıza abunə olmağı da unutmayın. Eşq olsun müəllimlərə, yaşasın Azərbaycan müəllimi.